Va alaykumussalam va rahmetullah. Deməli qardaş soruşur ki, bəziləri İslam dininin terror dini kimi qələmə verir. Və buna səbəb də odur ki, bəziləri kimsə öldürərək ki, Allahu Akbar deyillər və belə şeyləri çəkib internetə qoyurlar və bunu elə bir ki, İslamın adından təqdim edirlər. Nəticədə kafirlər və müsəlmanlar görürsən ki, İslamdan uzaqlaşır. Birincisi, əziz qardaşlarım, burdan bütün Müsəlman qardaşlarıma, ümumən bütün Azərbaycan xalqına səs dənirəm. Birincisi, kim İslamı, müsəlmanı, saqqalı, Allah həkvär lidasını terrorla əlaqələndirirsə, bu onun öz cahilliyinə irəli gəlir. Işidin saqqalı var deyə müsəlmanlar saqqallandırmı qırmadılar? Işid namaz qəlir deyə insanlar namazlarından uzaqlaşmadılar mı? Əlbəttə ki, yox. Kim Işidə görə və yaxud nərdardan hadisələrinə görə saqqallara, islama, Allahın endirdiyinə pis baxırsa, bu onun öz problemidir. Bu onun ağlı ilə, bu onun yəni başqalarının onun ağlı ilə oynamasına izin verməsidir. Qurani-Kərimi bir dəfə də olsun belə açıb oxumamasıdır. Öz cahilliyi idi. Necə ki, sələflər buyurur, bejə olmağı qəbul edənlər əziz meydan yaxa qurtara bilməzdir. Əgər belə insanlar açıb bir dəfə Allahın kitabını oxsaydılar, görərdilər ki, Allah Quran içərinə qarışqanı öldürməyi belə qadağan edir. O ki qaldı insanın. Allah aman istəyən kafirə belə əl qaldırmaqı bizə Quran içərinə qadağan edir. Allah müharibə vaxtı qadınları, uşaqları, qocaları öldürməyi qadağan edir. Ən başca başlığısı Allah Rəsulunun diri ilə bizlərə müharibə arzulamamağa əmr eləyir. Əlbəttə ki, əgər sən bunları bilməsən, Allahu Əkbər deyib insanları yandıranları, uşaqları, qadınları öldürənləri İslamla əlaqələndirib özün də İslamdan uzaqlaşacaqsan. Düşmən hər zaman aranı elə qarışdırır ki, cinayəti elə görür ki, özü qalmasın. Bir az da işi beləcə professionalcə görəndə orada öz izlərini deyil başqa izlər qoyub gedir. Yəni o cinayət işindən biraz elə bir şey başı çıxan hər bir insana gizli qalan bir şey deyil bu. Ona görə də müsəlman qardaşlar, müsəlmanlar bu oyunlara gələcək qədər, bu oyunlara aldanacaq qədər elə bir ki saf olmamalıdır. Bir də burdan yenə də bütün Azərbaycan xalqına səs deyirəm. Saqqalsızlar, namaz qılmayanlar, başını örtməyənlər, həm eynidir ya yox. Saqqalsızlar, namaz qılmayanlar, başını örtməyənlər, həm eynidir ya yox. Həm eyni əxlaqi, insan dəyərləri sahibdirmi ya yox? Həm eyni ailə tərbiyəsini alıb mı? Hamı eyni bulaqdan su içib mi yarox? Cavab əlbəttə ki yox. Beş barmağın beşi bir olmadığı kimi insanlar da müxtəlifdir. Eləcə də saqqallılar. Hansızsa saqqalsız oğurluq etdi, xəyanət etdi və s. indi bu o deməkdir ki, bütün saqqalsızlar hamı elədi. Bir də hər şeydən əvvəl, qardaşlar, insan gərək insan ola. O insan ki, insan olmadıqdan sonra O adamın mayası xarab olduqdan sonra və ya xud o quyunun ki suyu olmadıqdan sonra onu habelinə mindir, ha onun belinə bir fərq eləməz. O insan Şiəd olsa problemdə olacaq, Sünni də olsa problemdə olacaq, cahil də olsa problemdə olacaq, kommunist də olsa və ya hansı təriqətə, hansı məzhəbə, yəni o adam harda olursa olsun, o cəmiyyət üçün oyunçusudur. Ona görə Məyyən insanların xatasını cəmaатlara nisbət etmək olmaz. Cahil vaxtı cahillərin qanını sorurdu indi müsəlmanların. Ona görə də bütün müsəlman qardaşlar qardaşlarıma, qardaşlarıma bacılarma səs verirəm ki, bu məsələdə çox diqqətli olsunlar. Mediyada gedən hər xəbəri təsdiqləməsinlər. Mediyada yayılan hər bir xəbərin demək olar ki, arxasında məşqul bir sual işarəsi var. Aydın da qardaşlar, məhəl bir sual sual işarəsi var. O xəbər kimlərindən, niyə görə yayırlar? O xəbərin yayılmasında hansı məqsədlər gözlənir? Gələcəkdə hansı nəticələr ortaya çıxır? Həmçinin Peyğəmbər sallallahu alayhi ve sallam buyurur ki, kişinin hər eşitdiyi şeyi yayması ona yalan olaraq bəs edir. Ona yalan olaraq bəs edir. Ona görə də bu məsələlərdə həttən artıq diqqətli olmaq lazımdır. Ona görə sərhədlər gətirir ki həqiqətlərin yürməyə ayağı yoxdur. Amma yalanların, dedikodların, o qondarma nağılların, rəvayətlərin, uydurmaların uçmağa qanadı var. Aydın qardaşlar, sizə bir misal da çəkim. Neçə illər bundan qabaq donuz gəripə çıxdı. Bütün dünyanı basdı getdi xəbərlər, nə bilim dərmanlar, antibiotiklər, peymantlar satıldı. Dünya deyildi bir-birinə. Axırda çıxdı ki, yalan imiş. Görürsən, yalan necə qanadları var uçmağa, necə sürətlə yayılır. Ona görə qardaşlar, hər eşitdiyiniz şeyi, hər eşitdiyi şeyi, yəni bir xəbərin televiziyada yazılması, bir xəbərin qazetti yayılması və yaxud bir xəbərin YouTube-da verilməsi o demək deyil ki, o həqiqətdir. Bəzən insanlar görsən ki, mediyadan həqiqət qaynağı kimi istifadə edilir. Əslində media 99% yalan qaynağıdır. Ona görə qardaşlar bu məsələlərdə diqqətli olun. Allah bizləri və sizləri fitnədən və fitnə ehlindən qorusun.